Avropa İttifaqının Azərbaycanda pensiya islahatlarına dəstək faza 2 twinning layihəsinin açılış mərasimi keçirilib. Layihənin icrasında məqsəd Avropa təcrübəsinin pensiya islahatlarına dəstək mexanizmlərinin təkmilləşdirilməsidir. Ətraflı əməkdaşımız Rövşən Əliyevin sürətində. Azərbaycanla Litva arasında twinning layihəsinin ikinci mərhələsinə start verilib. Bu layihədə ötən layihədə olduğu kimi Avropa İttifaqının maliyyə dəstəyi ilə həyata keçirilir. İlk layihədə pensiya islahatlarının dərinləşdirilməsi və proaktiv xidmətlərin təkmilləşdirilməsi ilə bağlı xeyli işlər görülüb. İkinci fazada isə 4 əsas mərhələ nəzərdə tutulur. Azərbaycanda 2050-ci ilə qədər əhalinin demografik dinamikası və bunun pensiya sisteminə təsirinə dair ciddi təhlillər aparılıb. Bu açıqlamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev etdi. Avropa İttifaqının Azərbaycanda pensiya islahatlarına dəstək faza 2 twinning layihəsinin açılış mərasimində nazir dedi ki, ölkədə əhalinin yaş, cins, işləyən şəxslər kateqoriyası ilə işləməyənlər arasındakı nisbətin dinamikası 2050-ci ilə qədər müəyyən edilib. Belə bir addım pensiyanın sığorta sisteminin dayanıqlılığına xələl gətirməməsi üçün atılıb. Bu sosial islahat paketinin pensiya kampaniyasına nəzər salsaq, biz 5 il ərzində 4 dəfə minimum pensiyaya dair islahat həyata keçirmişik. Və bunların nəticəsi olaraq 2018-ci ildə cəmi 110 manat olan minimum pensiya Azərbaycanda bugün artıq 280 manata çatdırılır. 2,5 dəfədən çox artım deməkdir bu. Eyni zamanda Azərbaycanda pensiyaların orta pensiya 2 dəfədən çox artıbdır. Sahil Babayev 2019-cu ilin əvvəlindən pensiya, müavinət və təqaüdlərin avtomatlaşdırılmış qaydada proaktiv təyinatına başlandığını, ötən dövrdə həmin sosial təminat növləri üzrə 500 min, o cümlədən pensiya üzrə 71 min proaktiv təyinatına həyata keçirildiyini də vurguladı. Avropa İttifaqının Azərbaycan Respublikasındakı səfiri Peter Mixalko isə sosial sahədəki səmərəli əməkdaşlıqdan danışdı. Avropa İttifaqı Azərbaycanda həyata keçirilən islahatları dəstəkləyir. Azərbaycanda pensiya islahatlarına dəstək twinning layihəsi isə ümumilikdə ölkədə pensiya sisteminin rəqəmsallaşdırılması və bu sistemin uzun müddətli inkişafı üçün sığorta pensiya sisteminin fəaliyyətinin aktual modellər əsasında təkmilləşdirilməsi ilə bağlı əməli tədbirlərin hazırlanaraq tətbiq edilməsini nəzərə tutur. Qeyd edək ki, ötən il 23 mini pensiya, 208 mini isə müavinət və təqaüd təyinatı olan toplam 231 min təyinat elektron qaydada proaktiv şəkildə həyata keçirilib. Rövşən Əliyev, Urfan Əliyev, İqtisadiyyat Xəbərləri.